Bakıda sevgi münasibətində olduğu qadına qarşı dələduzluq etmiş şəxs cinayət məsuliyyətinə cəlb edilib. Paytaxtın mərkəzində dırnaqarası maklerlik və evlərin təmiri fəaliyyəti ilə məşğul olan 1986-cı il təvəllüdlü Rafael Cəfərova Cinayət Məcəlləsinin külli miqdarda dələduzluq maddəsi ilə iş açılıb. Məlum olub ki, Həsənov 2023-cü ildə ev almaq və təmir etmək adı ilə sevgi münasibətində olduğu Gülbahar adlı qadından hissəsi olmaqla 235 min manat alıb. O, Nərimanov rayonunda Metropark Ticarət Mərkəzinin qarşısındakı yeni tikilmiş binadan mənzil göstərərək qadının etibarını qazanıb. Bundan sonra pulları Gülbahardan və onun anasından alan şəxs Azərbaycanı tərk edərək Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərinə gedib. Həsənovun qaçdığını görən qadın onun barəsində polisə şikayət edib və cinayət işi açılıb. Bu il isə Həsənov tutularaq istintaqa cəlb edilib. Onun barəsində ev dustaqlığı qətimkan tədbiri seçilib. Cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmədə şikayətçi qadın qarşı tərəfin vurduğu zərəri tam ödədiyini bildirərək ona qarşı şikayət və tələbinin olmadığını deyib. Məhkəmə Həsənova 6 il azadlıqdan məhrum etmə cəzası təyin edib. Lakin cəza 2 il sınaq müddəti verilməklə şərt hesab edilib. Onun barəsindəki ev dustaqlığı qətimkan tədbiri də ləğv edilib.